Qapalı insanlar bəzən bir müddətdən sonra adam sanki insanlıqdan çıxır. Özünə qapanır, təkləşir. Gördünüz, insan toplumundan ayrılmağına artıq fərqli yanaşırıq biz bir insana. Çünki insan sosial varlıqdır. İnsan danışaraqdan, öz problemlərini, öz fikirlərini bölüşərəkdən irəli gedir. Həyatda uğur qazana bilir. Yoxsa özünə qapananda bəzən nə olur? Ən xırda bir şey həlli mümkün ikən biz nə edirik? Özümüz həll etməyə çalışırıq və hansı ki bir kəlmə soruşacaqdıq iş yoldaşımızdan, ondan bir cavab ala bilərdik də. Və bu ünsiyyət də çox önəmli. İnsan necə ünsiyyətçil olmağa mecbur olduğu kimi, yəni olmayanda sevilməyən bir tipə çevrilir. Eyni şəkildə komanda üzvləri arasında da bu çox önəmlidir. O belə deyək, satış işi IT işi deyil. Satış işi ünsiyyət işidir. Kommunikasiya işidir. Yəni daim əlaqə qurulmalıdır, düzgün əlaqə qurulmalıdır. Ünsiyyətli olmağı bacarmalıyıq.